Onlar Yani da nəinki Allah Resulü, nəinki Peygamber sallallahu aleyhi ve sellem. Ümumiyyətlə bu bütün peygamberlerin dəvəti olub. Bütün peygamberlerin. Yani məsələn biz Qur'an'a baxsaq, Qur'an'da belə bir ayet tapa bilməzsən ki, hansısa bir peygamber gəlsin, elə bir qövmə ki, o qövm Allah'a inanmır ve onları Allah'ın varlığına, imana dəvət etsin. Belə bir misal yoxdur. Bütün peygamberler gəlib, peygamberlerin gəldikleri qövmlər iki növ. Bəzi peygamberler gəlib asi qövmə, o qövm ki, dinin əslində peygamber ilə razı idilər. Yəni Allah'a ibadət edirdilər. O peygamberin veya o peygamberden qabaqçı peygamberin şəriətini qəbul edirdilər. Lakin asilikləri var idi. Və bu asilikler de elə ilk insandan başlayıb. Adem Aleyhisselamın evlatları arasında olan asiliyi götür. Yəni asilik yer üzünde daim olub. Hətta Adem Aleyhisselam yer üzüne düşməmişdən qabaq artık asilik başlamışdı. Adem Aleyhisselamın xətası və iblisin Adem'e səcdə etməməsi. Hər ikisi də asilikdir. Və yer üzünə düşəndən de sonra Habil'le Qabil arasında olan, həsəddən doğan asilik. Asilik yer üzərində daim olub. Ama şirk olmuyor. Ta ki Nuh Aleyhisselam gələnə qədər. Yəni, təsəvvür edin, Adem Aleyhisselam ilə Nuh Aleyhisselam arasında 10 nəsil gəlib keçib. 10 əsr yox ha. 10 nəsil. Niyə görə bunu deyirəm? Çünki o dövrdə insanlar 70 il, 80 il, 100 il yaşamırdı. Belə misal olaraq Nuh Aleyhisselam. Elfe senetin illa 50 amə. 1000 ildən 50 il az. 950 il. Nuh Aleyhisselam öz qövmü içində qalıb. Hələ bu Nuh Aleyhisselamın yaşı deyil. Nuh Aleyhisselamın qövmü içində qaldığı müddətdir. Yaşı Allah bilir. Bəlkə 1000 ildən də çox olub. Və bu cür təsəvvür edin Adəm Aleyhisselam ilə Nuh Aleyhisselam arasında 10 nəsil gəlib. 10 nəsil. Allah bilir 10 min il, 15 min il, 20 min il. Allah bilir. Və hamısı tohid üzərində olub. Hamısı. Asililər olub. Yalan, qibət, oğurluq, həsəd, nəmmamlıq və ya kimsə kimsə öldürsün. Yəni asililər olub. Amma şirk olmuyor. Yəni Allahdan qeyrisinə ibadət olmuyor yer üzündə. Təsəvvür edin, bu yerin nə idi? Paklığı. Təsəvvür edin, yer elə vəziyyətli olur ki, yer üzündə nə qədər asililər olsa da Allaha şərik qoşan insan olmuyor. Yer üzündə Allaha şərik qoşan qövm olmuyor. Yer bu cür təmiz olub şirkdən. Ta ki, Nuh Aleyhisselam gələnə qədər. Və ilk şirklə necə başlayır? Nuh Aleyhisselamın zamanında, daha doğrusu Nuh Aleyhisselamdan qabaq. Nuh Aleyhisselamın qövmündə bəzi salih insanlar var. Və o salih insanların hətta adları belə Quranda çəkilir. Nuh surəsində. Və onlar sözün əsl mənasında salih insanlar olurlar. Əməli salih. Və bunlar vəfat edəndən sonra təbii ki, digər insanlar kimi bunlar da bastırırlar. Və hətta indi bu qeyd elədiyim rəvayət İmam Cəfər Sadiqdən, ya atası Muhammed Baqirdən rəvayət olunan bir hadisədir. Ondan soruşanda ki, yer üzündə ilk dəfə şirk necə baş verdi? O, bu hadisəni danışır. Deyir ki, Nuh Aleyhisselamın qövmində o salih insanlar öləndən sonra bir müddət keçir, yəni bu nəsil gedir, onların övladları gəlir və şeytan onlara təlqin edir, vəsvəsə verir ki, necə olurdu? Onlar sizin içinizdə olanda yaxşı idi. Onları xatırlayırdınız, onları hörmət edirdiniz, onları sayırdınız, onları ziyarət edirdiniz və gərək onların ölümü onları sizə unutdurmasın. Fikir ver. Yəni şeytan gəlib demir ki, məsələn, ged Allah'a şərik qoş. Yer üzündə şirk yoxdur. Necə ki elə ataları Adəm əleyhissalama cənnətdə belə yaxınlaşmışdı. Demişdi ki, mən sizin üçün xeyir istəyən nəsiyyətçiyəm. Xeyir istəyən. Və bunları da belə edir. Və bəs nə idi? Onların qəbirlərini daima ziyarət edin. Hətta onları unutmayın.
haklarını ödeyin. Ve hiçbir şirk olmuyor. Hiçbir məqbara, şəkil, türbə, qəbirin ucaldılması heç nə olmuyor. Sadəcə olaraq qəbir ziyarəti. Amma sual sadəcə qəbir ziyarətiydi, yox. Məsələn, bax burada deyirlər ki, sual ortaya çıxır ki, dində, şəriətdə qəbir ziyarəti yoxdur. Qəbir ziyarəti var, qəbir ziyarəti müstəhəbdir. Amma necə? Biri var, sən gedirsən, anavın, atavın, babavın qəbirini ziyarət edirsən, hə? Dua edirsən, ölümü xatırlayırsan, bu başqadır. Bir də var, hansısa bir qəbri ziyarətgaha çevirirsən, bu başqadır. Yəni, bunu müqayisə etmək olmaz. Çünki mənim, tutaq ki, öz nənəmin, babamın qəbrini adi bir örfdə, adətdə necədir, gedib ziyarət etməyim, bu məni şirkə aparmır. Amma hansısa bir qəbri ziyarətgaha çevirmək, insanlar şirkə aparır. Aydındır. Bu nəyə oxşuyur? Elə bil ki, yəni, yağlı bir yemək pişirmişsən, datdı, qoymuşsan az bir insanın qabağına və deyirsən, yemə. Onu yiyəcək. Yəni, şirk üçün bütün şəraiti yaratmışsan və sonra insanlara denən ki, gedin ora həmin pirə, həmin ziyarət ki, amma Allaha şərik qoşmayın. Bu mümkün deyil. Ola bilsin, o qoşmasın. Amma mütləkdir ki, bu ona qapı açır. Və subhanallah, İslamın, yəni Allahın son şəriyyətinin kamilliyindəndir ki, Allah fəsada aparacaq bütün qapıları bağlayıb. Fəsada aparacaq, bütün qapılar bağlanır şəriyyətdə. Və bunun misalları çoxdur. Məsələn, şəriyyət qadağan edir ki, bir kişi və qadın naməhrəm, bir-birlərinə məhrəm olmuyor. İki nəfər bir yerdə olmasın. Üçüncü şeytandır. Bir deyə bilər ki, yəni, tutaq ki, mənim dayım qızıdır, əmim qızıdır. Biz bir yerdə böyümüşük, bazı qardaş kimi. Bu ola bilər. Sənə nisbətdə belədir. Amma şəriyyətin hökmü sənin üçün gəlməyib axı. Aydındır. Hə. Və çox misallar. Məsələn, bugün biz günəş doğarkən, günəş tam zenitdə və günəş batarkən namaz qılırıq, qılmırıq. Və bilirik ki, nəinki biz, ümumiyyətlə, bütün hətta İslam firqələrində belədir, digər məzhəblərdə də belədir, onlar da buyurlar. Niyə görə? Çünki günəş çıxarkən, günəş zenitdə olarkən, günəş batarkən, o vaxtda bu üç vaxt günəşə ibadət edənlərin ibadət vaxtı olur. Günəşə ibadət edənlər, orada ibadət edənlər məhz o vaxtlarda ibadət edirdilər. Halbuki sən, məsələn, ola bilsiniz, bunu mən deməmişdən qabaq, bunu bəlkə bilməyənlər var. Düzdür. Sən üzü qibləyə, dilində deyirsən Allahu Akbar, Allah ucadır. Bəlkə də heç bunu bilmirsən. Amma şəriətin bu hökmü sənə də aiddir. Və düşünürsən, yəni hətta şirk üçün orada az bir ehtimal da varsa, şəriət onu bağlayır. Və beləcə bu qövm, bu nəsil onları başlayır ziyarət etməyə və artıq həmin salihlərin qədirləri daima ziyarət olunacaq bir yerə yer halına gəlir. Və sonra bu nəsil gedir, artıq bu nəsil gedib yeni bir nəsil gələndə nə görür? O nəsil gəlir, görür ki, indi necə ki deyilir dədə-baba, həmin şey deyir. Deyir ki, biz gözümüzü açdıq, atalarımızdan, babalarımızdan gördük ki, filan kəslərin qəbirləri daima ziyarət olur. İlin müəyyən vaxtlarında, günlərində və bunlar da ona təbii kitabı olub davam edirlər və sonra şeytan onlara İmam Cəfər Sadiq Rəhməllah deyir ki, bu nəslə fikir verin, subhanallah, şeytan hətta insanı azdırmasında necə səbirlidir. Yəni, o həmən hücuma keçmir, gözləyir, səbir edir. Ona görə o ayədə iblis Allahdan qiyamətəcən möhlət istəyəndən sonra, Allah ona bu möhləti verəndən sonra deyir ki, mən sənin doğru yolun üstündə oturasam. Ləəqüdənlə. Ayədə də belə gəlir. Necə ki, oturmamışıq indi, bu cür. Mən sənin doğru yolun üstündə oturasam. Doğrudan da şeytanın, məsələn, o asiliklər edilən yerlərdə nə iş var? Şeytanın elə işi nədədir? Sırat-ı müstəqim üzərində. Və növbəti nəslə şeytan nəyi təlqin edir? Təlqin edir ki, həmin o salihlərin
şəkillərini çəksinlər, rəsimlərini və evlərində assınlar, ucaqsınlar, yüksətsinlər və hər evə girəndə, çıxanda onları görsünlər, xatırlasınlar. Bu onlara hörmət əlamətidir. Hələ ibadətdən söhbət gedmir. Hə. Və təsəvvür edin, bu nəsildə bunu edir və bu nəsildə gedir, növbəti nəsil gəlir. Artıq neçənci nəsildir? Üçüncü nəsil. Və üçüncü nəsil nə görür? Yəni, həmin məsələ, dədə-baba. Üçüncü nəsil deyir ki, biz gözümüzü açmışıq, görmüşük ki, evimizdə filankəslərin şəkilləri var və həmin filankəslərin qəbirləri var. Ora ziyarətə gedirlər. Və sonra şeytan bu nəslə təlqin edir ki, gərək o qəbirlər itməsin. Gərək o qəbirlər qorunsun. Bu qəbirlər üzərində o tikililər ki var, məqbərə, qübbə və ya türbə. Ümumiyyətlə, bunun bir də mahiyyəti var. O da nədir? Qəbirin itməsinin qabağını almaq. Və salam. Külək, yağış, boran bunun qabağını alır. Yəni, orada məqsəd bir də nədir? O da nə? Qəbirin qorunması. Məsələn, qədim vaxtlarda, hətta Osmanlı dönəmində elə türbələr var idi ki, heç türbənin içində girmək olmur. Yəni, qəbirdir. Türbəni qəbirin üstündə elə tikiblər ki, heç içində girmək olmur. O qəbiri tavaf edənlər də türbə qarışıq çöldən edirlər. Bunu deməkdə məqsədim nədir? Yəni, türbənin tikilməsində məqsəd ora girənlər deyil. Məhz qəbirin qorunmasıdır. Və bunu da edirlər ki, qəbir qorunsun. Və belə növbəti nəsil artıq başlayır onlara ibadət etməyə. Və yer üzündə ilk dəfə şirk ortaya çıxır, Allahdan qeyrisinə ibadət. Və Allah Azza və Cəllə ilk dəfə, ilk rəsul olaraq Nuhu göndərir. Və ona görə buradan da nəticəyə gəliblər bəzi alimlər və bu da doğru rəydir. Çünki alimlər ixtilaf ediblər ki, çünki peyğəmbərlər iki növdür. Var rəsullar, var nəbilər. Bizim dildə desək, var peyğəmbərlər, düzdür, fars sözüdür. Bir də elçilər. Hə. Bu rəsullarla nəbilər arasında fərq nədir? O fərqlərdən biri budur. Və doğru olan da budur. Budur ki, rəsul kimdir? Rəsul o peyğəmbərdir ki, o müşrik qövmə gəlir. Nəbi o peyğəmbərdir ki, o asi qövmə gəlir. Yəni, qöv müsəlman, mömin qövmdür, yalnız Allah ibadət edir. Amma asilikləri var. Onların islahı ehtiyacları var. Allah onlara nəbi göndərir. Hə. Ona görə biz deyirik ki, ilk nəbi Adəm əleyhissalam və Adəm əleyhissalamdan Nuh əleyhissalamacan gələn bütün peyğəmbərlər nəbi olub. İlk rəsul Nuh əleyhissalamdır. Çünki ilk müşrik qövmə peyğəmbər olaraq göndərilən Nuh əleyhissalam olub. İndi bunu əvvəlindən danışmağın məqsədi nədir? Qardaşın sualına qayıdıram. İstər Nuh əleyhissalamın qövmə olsun, yəni təsəvvür edin, Nuh əleyhissalam gəlib qövmünə demədi ki, ey qövmüm, bu kainatı yaradan var. Sizi, bizi yaradan var. Bu kainat öz-özünə var olmuyor. Yəni, onları Allahın varlığına imanı dəvət etmədi. Niyə? Çünki buna ehtiyac yox idi. Heç bir peyğəmbər demək olar buna dəvət etməyib. Çünki bütün peyğəmbərlərin gəldikləri qövmlər ki var idi, cəmaatlar, onlar Allahın varlığına iman edirdilər. Onlar iman edirdilər ki, göyləri, yeri yaradan, xəstələnəndə insana şəfa verən, mülkün sahibi odur. Xaliq odur, yaradan odur. Ondan başqa yaradan yoxdur. Bunu bütün peyğəmbərlərin qövmləri qəbul edirdilər. Bunun dəlili nədir? Allahın kitabı Quran. Məsələn, elə peyğəmbər sallallahu aleyhi ve səlləmlə misal versə, Allah azza və cəllə peyğəmbərinə xitabən buyurur ki, وَلَاِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتُ وَالْاَرْضِ Əgər onlardan, yəni ey peyğəmbər, əgər onlardan, yəni Məkkə müşriklərindən soruşsan ki, göyləri, yeri kim yaradıb? لَيَقُولُنَّ اللَّهِ Deyəcəklər ki, Allah. İndi mən tərcümədə dedim ki,
deyəcəklər ki Allah. Amma ərəbcədə belə deyil. Ərəbcədə orada gəlir la yaqulun Allah. Ləm bir də la yaqulun Allah. Nunu təkid. Orada yəni tərcüməni belə verək. Belə verək. Onlar hökmə mütləq və mütləq deyəcəklər ki Allah. Yəni başqa bir ehtimal yoxdur. Ayənin mənası. Yəni ey Allahın Rəsulu gedib onlardan soruşsan ki göyləri, yeri yaradan, göylərdən və yerdən sizə ruzu verən kimdir? Onlar hökmə mütləq və mütləq deyəcəklər ki Allah. Deməli bunlar Allah'a iman edirdilər. Yəni burada bir işgəl yox idi, problem yox idi. Problem nədə idi? Onlar başa düşmürdülər ki, əgər yaradan Allahdırsa, ölüdən dirini, diridən ölünü çıxaran alimlər misal verirlər buna ki, Allah yəni canlı görən, eşidən, danışan, varlıqdan görməyən, eşitməyən, danışmayan cansız nütfəni çıxarır. Və cansız nütfədən danışan, görən, eşidən insanı xəlq edir. Tuxricul hayye minəl meyyit və tuxricul meyyitə minəl hay. Dirdən ölünü, ölüdən dirini. Allah subhanahu və teala toyuqdan yumurtanı çıxarır, canlıdan cansızı. Həmin cansızdan nəyi çıxarır? Canlının düzəni çıxarır. Hə, bunlar bunu bilirdilər və şəriət gəlib bunu deyirdi ki, əgər bu belədirsə, deməli, ibadətə layiq olan da odur. Ona görə Quranda nə qədər dəlillər var? Məsələn, Allah subhanahu wa ta'ala başqa ayda buyurur ki, Allahdan qeyrisinə ibadət edənlər, Allahdan qeyrisinə ibadət edənlər, onlar deyərlər ki, Hə ulə şüfəəna indəllah. Bunlar, yəni bizim ibadət etdiyimiz var bu şeylər. Bunlar Allah qatında bizim şəfayətçilərimizdir. Kimin qatında? Deməli, Allah'a inanırdılar. Hətta təsəvvür edin, burada nəinki Allaha inanmaq, burada başqa bir məna da var. O da nədir? Deməli, bu ayə bizə göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında o Məkkə müşrikləri nəinki Allaha inanmaq, hətta onlar ki, Lata, Uzzaya və qeyri bütlərə ibadət edirdilər. Hətta onların o bütlərə ibadətdə məqsədi də Allah idi. Əslində, məqsəd Allah idi. Çünki ayə fikir verir. Hə. Sadəcə olaraq birbaşa Allah'a ibadət etmirdilər, vasitə ilə. Çünki ayə fikir verir. Deyir ki, Allahdan qeyrisinə ibadət edənlər deyərlər ki, yəni bəhanə olaraq, Hə ulə şüfəəunə indəllah, indəllah. Bunlar bizim ibadət etdiklərimiz. Allah qatında bizim şəfayətçilərimizdir. Allah qatında. Deməli, məqsəd kimdir? Allah. Allaha çatmaq. Sadəcə olaraq bu bir vasitədir. Ona görə Zumar surəsində, digər ayədə, Allah subhanahu wa ta'ala yenə də müşriklərin dili ilə görün nə deyir? Buyurur ki, Allahdan qeyrisinə ibadət edənlər deyərlər ki, Mə nə'buduhum illə liyqarribuna ilallahi zülfə. Fikir verin, ərəbcədə ayəyə. İlallah, ilallah. Yəni, məqsəd Allahdır. Allahdan qeyrisinə ibadət edənlər deyərlər ki, biz bunlara yalnız bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik. Məqsəd Allahdır. Təsəvvür edin, deməli, Peyğəmbər sallallahu aleyhi və səlləm elə bir qövmə gəlib ki, Allah Rasulü, elə bir qövmə gəlib ki, o qövüm nəinki Allaha inanırdı, o qövüm nəinki iqrar edirdi, təsdiqləyirdi ki, göyləri yeri yaradan Allahdır. O qövüm həmçinin deyirdi ki, biz bu bütlərə ibadət etməkdə məqsədimiz də kimə çatmaqdır? Allaha. Belə bir qövüm. Peyğəmbər sallallahu aleyhi və səlləm gəldi o qövmü öz hallarına buraxdı belə, buraxmadı. Allah Rasulü 23 il onlarla savaşdı. 23 il. Hətta ta ki, lə iləhə illallah deyib, dinə qayıtmayınca. Həmçinin burada da fayda nədir? Burada fayda oldu ki, deməli, lə iləhə illallahın mənasını da düzgün çoxsu bugün başa düşmür.
Aydındır. Bak mesela bizde burada namaz kılmayanlar var. Var kardeşlerden namaz kılmayan. Olmalı. Var. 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 Şimdi yoksa da mesela La ilahe illallah'ın manası nedir? Ben niye göre kardeşi soruştum? Yani ben de kardeşler soruşsam diyeceği cevabını. Ona göre. Mesela La ilahe illallah'ın manası. Allah'tan başka hiçbir şey Allah'tan başka Allah yok. Mesela bela, cemaat bela bilir. Ama fikir vereyim. Şimdi bu meseleye kaydıram. Eğer La ilahe illallah'ın manası Allah'tan başka Allah yoktu olsaydı, tabii ki manası bu değil. Ama belə öyrədiblər. Cemaat, cemaat belə bilir çoxsu. Belə bilir ki, La ilahe illallah'ın manası Allah'tan başka Allah yoktu. Ama bakın, La ilahe illallah'ın manası Allah'tan başka Allah yoktu olsaydı, Muhammed Peygamber gelir, Mekke müşriklerine deyir ki, deyin La ilahe illallah, kurtulun. Eğer manası, yani deyin ki Allah'tan başka Allah yoktu, bu olsaydı onlar deməliydi. Çünkü onlar etiraf edirdiler ki Allah'tan başka Allah yoktu. Onlar etiraf edirdiler ki göyleri yeri yaradan tek Allah. Aydındır. Demeli o müşriklerin bu kelimeden imtina etmeleri, bu kelimeni dememeleri, hatta bu kelimeden imtina ederek Peygamber ile savaşmaları bu özü delildi ki. Demeli bu kelimenin manası Allah'tan başka Allah yoktu değil. Manası nedir? Allah'tan başka ibadete layık olan hak mevcut yoktu. Çünkü onlar onsuz da kabul edirdiler ki Allah'tan başka Allah yoktu. Göyleri yeri yaradan tek Allah. Bayağı ki ayelerde. Ama onlar neyi kabul etmirdiler? Onlar kabul etmirdiler ki, kabul etmirdiler ki bu ibadete layık olan tek Allah. Yok. Onlar deyirdiler ki, bəli, göyleri yeri yaradan Allah'dır. Lakin biz birbaşa Allah'a ibadet edə bilmərik. Ve bu bütler, estağfurullah, sanki Allah'ın yer üzünde nümayəndələridir. Yəni sən onlara ibadət etməlisən ki, bu ibadətlə nə edəsən? Allaha yaxınlaşasan. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem gəldi dedi ki, Qulu la ilahe illallah, deyin la ilahe illallah, hətta necat tapasız. La ilahe illallah mənası budur. Yəni Allahdan başqa ibadətə layiq olan heç bir məbudu yoxdur. Və subhanallah çox qəribədir. Allah Rasulunun zamanında İndi burada mesela kardeşe sual verdi. Burada sadece məqsəd o idi ki, yani çünkü ibadet ehline adeten sual verende, sen ehli sünnəyə, o bilir la ilahe illallah mənası nədir. Ama mesele bundadır ki, nəinki ki kardeş, elə hamımız, mən özüm də hamımız elə daxil, la ilahe illallah'ın mənasını haqqıyla bilmirik. Biz özümüz de. Ya La ilahe illallah'ın mənasını haqqıyla bilmirik. Baxın, bilmək başqadır. Bilirsiniz de, bir var elm, bir var idrak. Dərk eləmir. Məsələn, insan bir şey bilə bilir, ama dərk eləməyə bilir. Ona göre Allah subhanahu ve teala buyurur ki, gözler Allah'ı dərk etməz. Ama biz bilirik ki, qiyamət günü müminler cənnətdə Allah'ı görəcək. Görmək başqadır, dərk etmək başqadır. Bilmək başqadır, dərk etmək başqadır. Ola bilsin biz La ilahe illallah'ın mənasını bilə bilirik, ama La ilahe illallah'ın mənasını haqqıyla dərk etmək, onu haqqını vermək məsələsində bugün çoxumuzun böyük problemləri var. Ve bunun en büyük dəlili, en büyük nümunəsi nədir? Baxın, Allah Resulünün zamanında bir insan deyirdi La ilahe illallah, bununla onun hayatı dəyişirdi, dəyişmirdi. Bütün hayatı dəyişirdi. Bir kəlmə bəs edirdi bir insan hayatını değişmeye. Ama bugün biz La ilahe illallah kelimesini gün ərzində 50 dəfə deyirik. İstər namazda, istər namaz kənarında, ama bu kelimenin bizim hayatımızda bıraktığı iz ne kadar? Bu sualı özümüzə versək, onda bizə aydın olar ki, yəni biz bu kelimenin haqqını ne kadar veririk, bu kelimeni ne kadar layiqincə başa düşürük, dərk edirik ya yox.